Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. Heç nə istəmirəm, bir dənə ayağım düzəlməyini istəmirəm, ayaqlar, başqa heç. Sizə hələ heç kim baş çəkmir? Heç bir yerdə. Deyir ki, sizin yaralılar siyasında adınız yoxdur. Bugünkü gün sən məni arxalanıb, məni irəli verib hansısa bir nailiyyət əldə edə bilirsənsə, sabahsı gün mən kürək üstü olanda mənim arxamda durmağı bacarmalısın. Hani, niyə mən arxa üstəyəm, sən arxamda deyilsən? Mən yaralandım, qaçdım sığınacağa, əskərlərim yanına. Gördüm ki, mobilin üzeri sol ayağı, sümükləri daha doğrusu çöldədir hamısı. Diz qapaqlıdır, hamısı yerdədir. Köhnələrin bir sözü var, deyir, nə yaxşı bu gündə sən zəncirik deyəndə. Nar Zamova Şamaralı. 2011-ci ilin iyun 3-də hərbi xidmətə getmişəm. 2013-ün yanvar 1-i hərbi xidməti başa vurduqdan sonra qayıdıb gəlmişəm. 2018-in dekabrın 19-unda Maxilliyə getmişəm. Topdaydım, səhər-səhər ona qalmış idi. Münamiyyət mərmisi gəldi düşdü topun yanına. Torpaqdan çıxan qəlpə gəldi, ayağımı tutdu. Ondan sonra kombatım gəldi, məni çıxartdı oradan. Saldılar sığınacağa. Sığınacaqdan sonra zəhv vurdular sanitarkaya. Sanitarka gəldi, qoydular maşına, apardılar Ağcabədi qostanına. Orada əməliyyat olunandan sonra apardılar Gəncə şəhərinin beynəlxalq xəstəxanasına. Orada yatdım, ondan sonra götürdülər Bakıya. Bizə 26-cı axşam dedilər ki, hazır olun, səhər-səhər başlayıq. Biz də hazır, səhər-səhər hazırlaşdıq elədik, 27-ci günü başladıq. Topları atırdınız? Bəli. Neçə gün topladınız? 11 gün döyüşdə oldu. Oktyabrın 8-i yaralandım. Əsas nələ postları vururdunuz? Siz nələri vururdunuz? Texnikaları vururdunuz? Postlardır, əsas postları. Necə dəydi? Hardan dəydi bu yara? Minamiyyat dəydi sənə? Minamiyyat mərmisi idi. Topun qabaq hissəsindən düşdü. Mən o topun arxasındaydım. Torpaqdan çıxan qəlpə gəldi, ayağımı tutdu. Diz nahiyyəsini dağıtmışdı. Diz tamamilə yoxdur da. Qabaq deyirdilər ki, kəsəyə elər, amputasiya olunayıq. Hospitalda kəsmədilər, sağaladılar. İndi sağalır da yavaş-yavaş. İndi yara tam sağalmalıdır ki, işdən. Ora protez qoymalıdırlar. Sağalsın ki, protez qoymalıdır. Baxıram mən sizin bu Qəlbənd kəndidir. Qəlbənd kəndinin bir uzqar bir yerdə yerləşir. Şəraitiniz yoxdur, elə biz. Odun beçini yandırırsınız da, baxdım şəraitiniz də yaxşı deyil. Nəsə istəyən var mı? Nə, heç nə istəmirəm, bir dənə ayağım düzəlməyini istəyirəm ki, ayağa qalx, başqa heç. Subaysan sən? Bəli. Neçə yaşın var? 28. Yenə olsa yenə də gedərəm, bu vəziyyətdə yenə gedərəm, peşman deyiləm. Vətənimdən ötəri, torpağımdan ötəri yenə gedirəm, canımı da verirəm. Vətən sənin üçün nə anlamadır, nə deməkdir vətən sənin üçün? Vətən ana deməkdir. Mən buradan baxırdım, kəndimizə baxırdım,
işğaldaydı. Həsrətlə baxırdıq kəndimizə. Nə vaxt kəndimizə gedəyik, nə vaxt orada gedib bizdə yaşayıq. O həsrətlə şükür ki, azad olundu. Sən hansı kənddənsən? Ağdam rayonu İşğlar kəndi. İşğaldaydı? Bəli. Bir neçə çətinliyiniz var? Yəni sizə yaşat fondu, digər yerlərdən baş çəkən olub bu yəni? Xeyr. Sizə hələ heç kim baş çəkməyib? Xeyr. Heç bir yerdə? Xeyr. Bir dənə Sovet sədri gəlib, kənd sovetliyindən Zakir Ali gəlib. Əlaqə saxlayan oldu, dedilər ki, oradan qeydiyyatdan keçməlisiniz. Oradan da mümkün olmadı, qeydiyyatdan keçə bilmədik. Qaldı. Onların saytından, Yaşat Fondunun saytından? Bəli, bəli. Niyə keçə bilmədiniz qeydiyyatdan? Deyir ki, sizin yararlar siyasında adınız yoxdur. Ona görə də keçə bilmədik qeydiyyatdan. Niyə yoxdur ki, sizin yararlar siyasında adınız? Olduğum xəstəxanalarda var. Ümumiyyətcə, belə 27-sindən bəri adım yoxdur, deyir. Belə bir adda yaralı yoxdur. Sənlə bir bərabər yaralanan döyüş yoldaşın da buradadır. Belə bir insanı unutmaq məncə heç insanlara sığmaz bir şeydir. Çünki bayaqdan burada danışır, deyir ki, deyir, heç kim gəlməyib. Niyə? Amma kim gəlməlidir, yoxlamalıdır. Mən yəsiz deyiləm, mən yəm var. Bugünkü gün sən mənə arxalanıb, məni irəli verib hansısa bir nailiyyət əldə eləyə bilirsənsə, sabahsı gün mən kürək üstü olanda mənim arxamda durmağı bacarmalısan. Anı, niyə mən arxa üstəyəm, sən arxamda deyilsən? Bu var. Sən də yaralanmışsan. Eyni, bir topdaydıq ikimiz də. Bir topdaydıq ikimiz də. İkimiz də bir gündə yaralanmışıq. İkimiz de bir maşında gitmişik. Həmin o mermiden yaralandı. Eyni bir mermiden olur ikimiz de. Sen nereden yaralandın? Mən sol tarafta ağciyar, qaraciyar, dalaq, 3 metr bağırsaq, özür istedim, qırda ayaqlarım. Ama bugünkü gün, belə deyim de, köhnelerin bir sözü var, deyir, nə yaxşı bugün de sən zəncirik deyən də yoxdur. Yaralananda, mən yaralandım, qaçdım sığınacaq əskərlərim yanına. Sən maxisən, yoxsa? Top komandor olmuşam mən. Qaçdım, məni qaldırdı, vurdu topun təkərinə, düşdüm yerə. Birinci sevindim ki, şükür Allah, vanla ilə qutardım, deyə hiss eləmədim. Keçdim əskərlərin sığınacağına, ikinci topun sığınacağındaydım. Əskərdən su istədim. Cəfarov Məlik var idi. Su istədim, dedim, əskər, mənə su ver. Su gətirdi, su içdim. Baxdım, özür istəyirəm ki, şalvarın qabaq nahiyyəsi zbor ayağı kimi qanın içindədir. Dedim, şükür Allah, ayaqla qutardım. Da bu tərəfdən xəbərim yox idi. Da bu qəfildən mobil yadıma düşdü. Su içdim, qaçdım mobilə tərəf. Ara səngərində divara dəyə-dəyə qaçırdım. Qaçdım, gördüm, kombat mobili çıxardırlar. Da nəvayı oradan qayıtdı, məni götürdü. Mobili aparırlar santarkiyə tərəf. Nəvayı gəldi, girdi mənim qoluma, dedi, bu qalıb onu da aparın. Cəfarda mənə də qoydular santarkiya. Nəvayı kimdir? Zeynalovna, bizim həm həkimimizdir, Allah canı sağ eləsin. Sən də oradaydın da? Hə, o da oradaydı. Bizlə bir yerdəydi, bəli. Gəldim, gördüm ki, mobilin sol ayağı, sümükləri daha doğrusu çöldədir hamısı. Diz qapaqlıdır, hamısı yerdədir. Ona orada da yardım göstərdim, yine vurdu. Qılçasını çağırdıq. Santarkanı çağırdıq, gəldi, götürdü. İkisini də bir yerdə apardılar. Bir dənə yolda yadımda qaldı ki, bu əlimdən tutdu, dedi, narahat olma, ölməyəsən. Mən onda keçirdim. Dedi, o deyirik, nəfəsim qutardığı yer. Elə həmin moment idi. Oradan sonra yadımda deyildi, hara getdim, hara qaldım. Bir daha eldim ki, Azərbaycan Mərkəzi Xəstəxanasındayım ki. Allah şəhidlərimizə rəhmət edəsin. Qazilərə də Allah can sağlığı tez zamanda öz şəfalarına qovuşarlar.